Xocalıda en azı 4 nəfərin bastırıldığı kütləvi məzarlıq aşkar edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, kütləvi insan qalıqları Xocalı şəhərinin mərkəzində keçmiş xalça fabrikinin yaxınlığında qazıntı işləri zamanı aşkar edilib. Qeyd olunub ki, tapılan sümük fragmentləri ekspertiza və laborator müayinələrin aparılması məqsədi ilə götürülüb. Prokurorluğun xəbərinə görə qalıqların işgəncələrə məruz qalması, əllərinin kəndirlə bağlanması və xüsusiyyətlərinə görə ən azı 25 il əvvəl bastırılması müəyyən edilib. Aşkar edilən insan sümüklərindən birinin az yaşlıya məxsus olması ehtimal edilir. Hazırda hadisə yerinin tam müayinə edilməsi istiqamətində işlər davam etdirilir. Faktla bağlı Baş Prokurorluğun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsində araşdırma aparılır. Axtarış işləri tam yekunlaşdıqdan və müvafiq ekspertiza nəticələri müəyyən olunduqdan sonra ictimaiyyətə əlavə məlumat veriləcək.